Vəziyyət yaxşı deyil. 4 gündür qalmışıq Ukraynayla Yaponiyanın sərhədində. Nə o tərəfə keçə bilirik, nə bu tərəfə keçə bilirik. İstəyirik gedək Yaponiyaya, oradan da öz ölkəmizə gedək. Bilirsiniz ki, Ukraynada müharibə başlayıbdır. Bir neçə gün öncə də bilirsiniz zad elədilər, bu komendant saatı şey elədilər. Mən də demək olar ki, 4 ildir haradasa Ukraynada yaşayıram. Qonşum Arduşdur, Samvel Mıqırdış, onlarla burada işləyirik, həm də yaşayırıq. Çıxmışdıq heç zat, gecə küsədə gəzəndə Ukrayna əskərləri gəldi, bizi həbs elədilər. Bizlər komendant saatı ora bura. Arduşdan nəsə şübhələnmişdilər. Apardılar bizi polis bölməsinə. İki təpik Arduşa dəyən kimi Samvel'lə Mıqırdışı qoydu bagaja. Mənə də dedilər sən kimsən, knişkamı çıxartdım, göstərdim. Həm də dedim ki, atam Ukraynalıdır, anam da o vaxtı buralara səyahətə zədə gəlmiş. İnanırlar məni, bıraxdılar. Hələ o bir qonşumu da apardılar. İndi buradan çalışıram, keçəm Yaponiyaya, oradan da görüm hara.